Seçimi necə edirsiniz? Səqi xanım, mənə peşəkar bəstəkarlarımızdan da çox təkliflər gəlib. Hətta bir çoxları yazırlar, göndərirlər, dinləyirəm. Amma mən o düzdür. Əsər ola bilər, gözəl mahnılardır, arxivə düşə bilər, səviyyəli bir mahnı kimi 20% tərəfindən sevilə bilər. Amma mən açıq deyəcəm, heç vaxt bəlkə də deməmişəm bunu. Mən konservatoriyada Qəzənfər müəllimin tələbəsi olmuşam, muğam şöbəsini bitirmişəm 4 il. Və yenə də konservatoriyada Esmeralda'nın vokaldan tələbəsi olmuşam, 2 il bitirmişəm. Yəni demək istəyirəm ki, bugünün bacarıram. Bu dəqiqə oxuyaram, hər şey oxuyaram. Yəni, buna qabiliyyətim var. Amma mən bugün nədir? Bugün bizim necə yaxşı dolanıramsa, yaxşı evladımı böyüdə bilirəmsə, mən bugün Elçinə deyirəm ki, Elçin, bizim günümüzdə nə bizə, gənclər nə istəyir, onu yaz mənə. Mən o mənə o göndərilən, peşəkar mahnı göndərən bəstəkarların mahnısını bilirəm ki, mən onu oxuyub qoyacam kənara. Mənə ehtiyac yoxdur. Mən heç vaxt istəməmişəm Aymən. Adalım, sanalım. 2-3 il hər aşığın bir devranı var. Bu mənim həmişə fikrim olub. Bugün devir mənimdirsə, sabah başqasınındır. Bizdən də qabaq çoxları gəlib gedib. Bugün yaxşı şəraitivi qurdunsa, o 2-3 ilə şansıvı səmərəli istifadə elə. Çəkil otur kənarda. Mənə lazım deyil. Oldum xalq artisti, ya əməkdar artist, oturdum evdə. İstəmirəm o adı. Yaxşı yaşayım, evladım gözəl dolansın. Ona görə də Talib dostumuz bəstəkar demək olmaz o insana. Elçinə də bəstəkar demək olmaz. İstedadlıdır, bunların böyük ürəyi var. Sərin-sərin, lazım, hər yerdə sezonu partlatdı, hər yerdə sevildi gənclər tərəfindən. Mən bunun çörəyini yedim. Niyə danmalıyam axı? Niyə?